Hər şeyin bir həddi olmalıdır. Məsələn, qayda pozmağın. Çünki həddi gözləməsən, bu sənin sonun ola bilər. Qayda pozmaq üzrə dünya çempionları avtobus sürücüləri. Onlar özləri bir yana, avtobusda həyatını ona etibar etmiş sərnişinləri düşünmürlər. Düşünməyən insana isə avtobusun sükanını etibar etmək ayrı bir məsuliyyətsizlikdir. Bu qayda pozuntusuna diqqət edin. Aydındır ki, tıxacdır. Aydındır ki, hərəkət ləngidir və bu basa-basta insan səbri dözməyə bilər. Lakin əsas məqamlardan biri, sən qarşı yola çıxmaqla başqalarının yol haqqına girirsən. Sən qarşı yola çıxmaqla avtobusda olan və qarşıdan gələnlərə təhlükə yaradırsan. Sən qayda pozansan. 10 TE 329. Sənin bu qayda pozuntun bir yerə qədərdir. Lakin səndən xahiş edirəm, o dünyaya gedəndə özünə yoldaş axtarma. Biz hələ yaşamaq istəyirik. Növbəti hadisə. Bu videoya heç diqqətlə baxmasan belə görəcəksən ki, bizim şəhərimizdə neçə nəfər potensial qatil və ruhu qeyri-sağlam insan var. Məsələn, bu ağ rəngli avtomobilin sürücüsü. Elə özü ağılda olan və yolun ortasında qalan avtobusun dönməsini gözləmədən əks istiqamətə çıxır, yolunu davam etdirir. Daha sonra qarşı yola çıxan bir avtobus sürücüsü. Biraz sonra isə yenə qarşı yola çıxan bir sürü sürücü. Buna sürü psixologiyası deyirlər. Bir nəfər çıxır qarşı yola, hamı bir sürü kimi düşür onun ardınca. Bu qayda pozan sürücülərin sürücülük vəsiqəsini düz onların gözü qarşısında yandırmaq lazımdır. Onlar üzlərini yana çevirsələr belə, onları məcbur etmək lazımdır ki, yanan sürücülük vəsiqəsinə baxsınlar. Qarşı yola çıxan heç bir sürücü öz vəsiqəsinə layiq deyil. Üçüncü hadisə. Sizin hamınızı ilahi ədalətə inanmağa çağırıram. Çünki hər bir pis hərəkətin bir cəzası var. Gec-tez ona rast gələcəksiniz. Məsələn, bu 07 qayda pozmasaydı, onun qarşısına yol polisi çıxmazdı. Bəlkə də yol polisinin onun qarşısına çıxması kiminsə həyatını xilas edib. Qayda pozanların hamısına ayıb olsun.